Ha, başa düşürsən? Budu çox qəribədir. Sinjiz Mustafaev 1960-cı ilin avqustun 29-da Aşgəbəy vilayətinin Vladimirovskiy rayonunun Kapustin yer kəndində Fuad Mustafaev və Naxış Mustafaevanın ailəsində anadan olmuşdur. 1964-cü ildə ailəsi ilə Bakı şəhərinə köçmüşdür. Atasion hərbiçi olaraq görmək istədiyi üçün Çingiz Cəmşid Naçivanlısı qadına hərbi liseyə yollamışdır. O burada 3-cü sinfdən 10-cu sinifə qədər təhsil alıb. Nəhayət o hərbi məktəb tərk edib müntəzəm olaraq orta məktəbə daxil olmuşdur. 167 saylı məktəb bitirmişdir. Özünü islahatçı, navator görən Çingiz Mustafaev 1970-ci illərdə SSR-də və Azərbaycanda ilk disko klubun yaradıcısı olmuşdur. O Azərbaycanda ilk DJ kimi tanınır. 1981-ci il sentyabr ayında Mustafa Əhmədov başçılığı altında 12 nəfərdən ibarət olaraq light DJ və texnikalardan ibarət olan 3M e adlı qrup yaratmışdır. Anason həkimi olaraq görmək istədiyi üçün Cingiz Mustafaev 1977-ci ildə Azərbaycan Tibb İnstitutuna daxil olur. 83-cü ildə isə institutu yaxşı dərəcədə bitirir. Təhsilini başa vuran Cingiz Mustafaev təyinatla Şə번 rayonunda 3 il həkim işləyir. Tip institutunu bitirdikdən sonra o inşaat mühəndisləri institutunun yataxanasında baş həkim olaraq işinə davam edir. 1983-cü ildə dünyada ilk dəfə olaraq Azərbaycan dilində Dünənki keçdi rep şanlı mahnını səsləndirib. Səhər oyanıb, gün yuxuda. Keç də sizi xəbər aldım, əziz anamdan. Dedim, mama, sən necəsən? Dedi ki, 11 dedim işe, ki şah keçibdi ki biz mənə çay verdi. Anam çay verdi mənə, ancaq bulumusu. Dedim mama, bəs onun yoxdur dovman olsun. Həmin müddətdə Cingiz Mustafa və başda Sevinç adlı kiçik kafe açmışdı. 1985-ci ildə yaratdığı cəngi birliyindəki fəaliyyəti Azərbaycan gəncləri arasında populyarlıq qazanmışdı. Bilik Sovet ittifaqında başlayan yenidən qurma prosesinin Azərbaycanda təşəkkül tapan ilk yetkin təzahür idi. 1990-cı illərdə Azərbaycan televiziyasında X-Promt cümə axşamı verilişlərini, gənclik estrada tamaşasını və Ozan Rock qrupunun yaradıcısı olmuşdur. 1990-cı il yanvar ayının 20-sində baş verən hadisələr zaman Cilgiz Mustafaev klinikanı terapevt mərkəzi kimi istifadə edirdi. 1991-ci il noyabr ayından jurnalist və Azərbaycan Dövlət Televiziyasında Reporter kimi fəaliyyət göstərmişdi. Ancaq Azərbaycan miqyasında fəaliyyət göstərməklə kifayətlənmirdi. Onun reportajları informasiya blokadasında olan Azərbaycan haqqındakı gerçəkliklərin Amerika və Avropa napartisi telekanallarında və televiziyalarında yol tapdı. Dövlət televiziyasında mövcud olan sensor və ciddi yasaqlar Mustafaevə geniş fəaliyyət imkanlarına məhrum edirdi. Ona görə də Tsinqi Zəlahəddin olaraq 215 KL studiyası kimi müxtar qurumun yaradıcısının, təşəbbüskarı və yaradıcısı oldu. Onun reportajları bir qayda olaraq cəfpədən olduğundan bir çox tamaşaçıları 215 KL studiyasını məhz müharibədən məlumat verən telequrum kimi qəbul etməsinə şərait yaratmışdır. Ölkənin döyüş gedən bütün bölgələrindən operativ xəbərlər Ayranlı əsgərlər haqqında xüsusi reportajlar və bütün bunlarla yanaşı Azərbaycanda gedən siyasi proseslər barədə ətraflı informasiyalar. Onun müəllifi yaradıcılıq idi. Cengiz Mustafaev 8 ay ərzində Qarabağ müharibəsi haqqında 18 sənətli film çəkmişdir. Mustafaev döyüş zonalarında yalnız reportyor kimi yollanmırdı. O cəfədə bir əsgər, zabit və hətta komandan kimi çox vəzifəni öz üzərinə götürürdü. Laçından çıxan əsgərlərlə ona geri qayıtmaq barədə verdiyi kəskin və qısa göstərişlər, bu əmrlərin yerinə yetirilmədi təqdirdə Çingizin emosional davranışı kilo tarixin dramatik səhnələri kimi tarixə düşmüşdür. O həmişə qorxaqlara, saxtçılara qarşı amansız olur. Bununla belə o yoldaşı ilə axırıncı çörək tikəsində ölməyə hazırdır. Ən əsas Çingiz Mustafaev vətəni təmənənəsi olaraq sevilir. Allah verdi Bağırov Vitali Balasanyanla apardığı danışıqlar nəticəsində hərbi operator Seydağa Məhsümümlü və Cingiz Mustafaev Focalı hadisələrinin görüntülərini almaq mümkün olmuşdu. Cingiz Mustafaev Azərbaycan tamaşaçısına hər bir reportajı ilə tanış olsa da, dünyada on daha çox Hocalıda çəkdik filmlə tanınırlar. Cingiz Mustafaeyin məhz bu filmlə Ermənistanın reputasiyası bütün dünyada ciddi sarsıntıya məruz qaldı. Cengiz Mustafaevsə həmin hadisəni Seydağa mövsümlüdən 2 gün sonra fevralın 28-də lenti almışdı. Sonradan 1993-cü ilin əvvəllərində Seydağa öz çəkdikli kadrlar arasından Xocalı əsrin fəciəti adlı film hazırladı. Bu Xocalı soyqırım hadisəsi haqqında ilk film idi. 1992-ci ilin 15-də Əsgərar rayonunun Naxtsivanik kəndində çəkiliş zaman aldığı mərmi qəlpəsindən həyatını itirmişdi. White Mustafa yemin sözlərinə görə Çingiz reportaj hazırladığı zaman materiallar hazırlayırdı və yarana çətin vəziyyətə baxmayaraq həmin hücumu çəkdi. Minatanın atəş zaman Çingiz qalpələrindən ağır yaralandı. Kamera kamera Onunsa ayağının bud çimindən arterial damar zədələndi. Bu sürətli qan axmasından döyüş meydanında dünyasını dəyişdi. Lakin Cingiz Mustafayev kamerası çəkməklə davam edirdi. 1979-cu ildən 1983-cü ilə kimi aktyor Lütfəli Abdullayevin qızı Jurnali Abdullahev ailə nişanlı oldu. Faz ağlı oğlu var idi. Anis şirkətlər qrupunun prezidenti Vahid Mustafaev, TV televiziya prodüseri Seyfula Mustafaevin qardaşıdır. 2010-ci ilin avqustun 28-də Amerika Birləşmiş Ştatları CNN-in Təlikalı Mustafaevin həyat yaradıcılığına, onun Lentaldu Xocal faciəsinə dair reportajı yayımlayıb. Jurnalist Sevinç Osman qızının müəllif olduğu sujet Xocalda Ermənlər tərəfindən törədilmiş vəhşilikləri dünyaya çatdıran Cingiz Mustafaevin çəkdikli kadrlar üzərində qurulub. 2011-ci ilin avqustun 31-də Almaniyada 3000 nüxsə ilə Mustafaevin təsviri olan Poçt timarqəsi buraxılıb. 2013-cü ildə isə Şabran da onun vaxtı ilə işlədi. Vadını daşıyan parkın açılışı olmuşdur. Çingiz Zirvəci kim tanınan Şax Dağında 4620 metr hündürlükdə yerləşən zirvə onun adını daşıyır. Və ilk dəfə 2000-ci ildə fətl olunub. Zirvədə onun adını daşıyan lövhə var. 1999-cu ildən Çingiz Mustafaev adına fond fəaliyyət göstərir. Atası Fət Mustafaev fonunun prezidentidir. Fond ilin adamı, ən yaxşı jurnalist mükafatları və vətənpərvərlik və hərbi Mahnun müsabiqəsini həyata keçirib. Fondun təşəbbüsü ilə şəkilə Çingiz klubu yaradılıb. Fond kivişçilərin təhsil almasına və Çingiz Mustafayev adına düşərgəyə yardım edib. Bunlardan birincisi adam cins arasında cinsada 1998-ci ildə çəkilmişdir. Bu isə qısa metrajlı sənətli filmdir. Azərbaycan nağım və sevgi ilə 2016-cı ildə bəxt xəbər gətirən qərbi insanlar 2 adlı film isə 2005-ci ildə hazırlanmışdır. Özgə ömür adlı filmin 1987-ci ildə, Payızın 17-ci anı filmi 2007-ci ildə. Əgər videonu bəyənilsəniz, kanalıma abunə olmağı və bu videoya like atmağı unutmayın. Bundan sonra kanalımda Çingiz Mustafayev kimi Azərbaycan tarixində iz qoymuş qəhrəmanlar, vətənpərvər insanlar Və vaxtda digər siyasi proseslərdə iştirak etmiş insanlar haqqında məlumatlandırıcı videolar olacaq. Onları qaçırmaq istəmirsinizsə kanalıma abunə olun. Mətnə baxıb bütün sırrən çəkdiyimi göstərəndə nə gəlməli, qərar verə bilməzsiniz. Bilirsiz? Gəl, gəl. Bax, bu gül lazımsa gəl. Bağım deyil. Ağır səfər. Nə çəkişdə o. Sonda ondan görüşəcəyəm məsullar zalda. Mən çəkəcəm həmişə də çəkmişəm. Sən sakit ol. Gəl. Amma qurun altında var, burda yatır elə deyirəm yer yaxır. Bu şərtlər işləyir. Gəl. Deyir ki, ağzına qədər yatır mənim olaraq göstər. Yatmaz. Elə lazımdır. Baxma yerə. Gəlməyəcək. Yox, ondan çıxıb bunu işə başlanıb çıxıb. Buna mənim səssizcə deyəcəm.